Naxçıvan Muxtar Respublikasının Babək rayonunda 2000-ci il təvəllüdlü Elşən şəxsi münasibətlər zəminində yaranan mübahisə zamanı tanışı Asimana xəsarət yetirib. Hadisə ötən ilin mayın 21-də Babək şəhəri Qoşadizə məhəlləsində yerləşən Elsəvər restoranının həyətində baş verib. Elşən orada şərxoz vəziyyətdə ictimai qaydanı kobud surətdə pozan, cəmiyyətə açıqca hörmətsizlik ifadə edən şəxslər üzərinə zor tətbiq etməklə, yəni zərər çəkmiş Asimanın sol qoluna və qarın boşluğuna nüfuz edən iki dəfə bıçaqla vuraraq ona xəsarətlər yetirib. Hadisəni törədən Elşənin barəsində Cinayət Məcəlləsinin 221.3 silahdan və ya silah qismində istifadə olunan əşyalardan istifadə edilməklə törədilməsi zərər çəkmiş şəxsə zor tətbiq olunması ilə yaxud özgənin əmlakının məhv edilməsi və ya zədələnməsi ilə müşahidə olunan xudqanlıq maddəsi ilə ittiham elan edilib. Cinayət işi üzrə təqsirləndirilən şəxs qismində ifadə verən Elşən zərər çəkmiş Asimana bıçaqla xəsarət yetirməkdə özünü təqsirli bilib. O, bildirib ki, ictimai qaydanın pozulmasına dair hadisədə özünü təqsirli bilmir. Onun ifadəsinə görə, həbs edilməmişdən öncə Naxçıvan şəhərində yerləşən mafiya klubunda kassir işləyib. Təqsirləndirilən şəxs qeyd edib ki, 21 may 2023-cü ildə təqribən gecə saat 2 və yaxud 3-ün yarısında dostu Atilla'nın yanına gedib və Babək rayonundan olan mafiya klubunda oyun oynamağı təklif edib. Bundan sonra Abbas adlı şəxsin maşını ilə Babək rayonunda yerləşən Elsəvər restoranına getdik. Ora getməzdən öncə dostum ilə 1 litr arağı yarıya qədər içdik. Həmçinin pivə də içdik. Elsəvər restoranında isə ayaq üstə bir ədəd pivə içdik. Həmin vaxt orada olan tanımadığım şəxslər arasında mübahisə yarandı, deyə Elşən ifadəsində göstərib. Təqsirləndirilən şəxsin ifadəsinə görə bundan sonra özünü Atilla'ya əli ilə işarə edib, ona eşiyə çıxmağı və mübahisəyə qarışmamağı təklif edib. Daha sonra özüm Atilla ilə birlikdə eşikdə durdum. Bu zaman Kəramət adlı şəxs ora gəldi. Özüm əvvəldən Kəraməti tanımamışam. Həmin vaxt Kəramət Atilla'ya onu hadisə haradaca tanıdığını dedi. Atilla isə ona 1-2 dəfə onun işlədiyi obyektə gəldiyini bildirdi. Həmin vaxt orada mahnı səsi yüksək olduğu üçün uca səslə danışdıq. Bu zaman Asiman bizə mübahisə etdiyimizi düşündü və ora yaxınlaşdı. Həmin vaxt Asiman da çoxlu içki qəbul etmişdi. Bu zaman Atilla'nın əli ilə itələdi. Onun bu hərəkətindən acıqlandım, ona, o mənim dostumdur, niyə onu tələyirsən dedim. Bundan sonra aramızda mübahisə yarandı. Həmin vaxt bıçaqla bir dəfə Asimanın qarnından, bir dəfə isə qolundan vurdum. Sonra orada olanlar bizi aralaşdırdı. Daha sonra Atilla ilə sizin marketə, oradan isə evə getdik. Sonra polis idarəsinə çağırıldım. Mən də ora getdim, deyə təqsirləndirilən şəxs ifadəsində göstərib. Təqsirləndirilən şəxs bildirib ki, o bundan əvvəl də məhkum olunub. 2022-ci ilin noyabr ayının təqribən 12-sində və ya 13-ündə cəza çəkmə müəssisəsində həbsdən azad olunub. O etdiyi əməldən peşman olduğunu, həmçinin zərər çəkmiş şəxsin ondan şikayətçi olmadığını bildirib. İş üzrə zərər çəkmiş qismində ifadə verən Elşənin Asimanın sözlərinə görə, Babək rayonunda yerləşən Elsəvər restoranda həmişə oyun oynamaq üçün gedib. 20 may 2023-cü ildə özüm 3-4 bakal pivə içdikdən sonra orada olan mafiya klubuna getdim. Təqribən 4-5 bakal pivə də orada içdim. Bundan sonra tualetə getdim. İçəri qaydanda isə oyun zalında nəsə mübahisə olduğunu və qurtardığını, orada olan insanların dalaşdığını gördüm. Bundan sonra oyun zalından çölə çıxdım. Həmin vaxt Seymur, Turqut, Kəramət və Elşənin çöldə durduğunu, onları bir yerdə gördüyümdən onlara yaxınlaşaraq dalaşmalarını istədim. Mübahisə ilə bağlı polislərin gələcəyini və bizdən izahat istəyəcəklərini, bu səbəbdən də bir neçə yığışmamalarını istədim. Bu zaman Elşən mənə sən kimsən, hər şeyə qarışsan, sənə aid bir şey yoxdur dedi. Həmin vaxt Elşənin bunu niyə etdiyini bilmədim. Halbuki onunla əvvəldən
bir-birimizi tanımamışıq deyə zərər çəkmiş şəxs ifadəsində göstərib. Zərər çəkmiş qeyd edib ki, hadisə olan günü Elşən oyun zalına girən zaman onunla salamlaşıb. Bu sözündən sonra aralarında həmin özü, həm də Elşən içkili olduğu üçün mübahisə yaranıb. Bu vaxt Attila ora yaxınlaşanda özüm onu əlim ilə itələdim. Bundan sonra Elşən mənə, o mənim dostumdur, niyə onu itələyirsən deyərək qarnımdan vurdu. Həmin vaxt Elşənin məni bıçaqla vurmasından xəbərim olmayıb. Daha sonra qolumdan vurdu. Orada olan insanlar bizi aralaşdırdı. Hadisədən təqribən 5 dəqiqə sonra restoranın həyətində olan hovuzun yanında olanda kiminsə mənə qolumun qanadığını dedi. Bundan sonra orada öz qolumu vurdu. Yudum, yarama salfetka qoydum. Daha sonra polislər gəldi və məni xəstəxanaya apardılar. Orada uzun müddət qalmadım. Tikiş qoyulduqdan sonra evə getdim. Hadisə zamanı Elşənlə aramızda elə ciddi mübahisə olmayıb. Yəni, savaşmamışıq və ya əlbəyaxa olmamışıq. Hadisədən sonra da indi də təqsirən şəxsin barəsində şikayətim olmayıb, deyə zərər çəkmiş şəxs ifadəsinə belə yekun vurub. Bu cinayət işinə Babək rayon məhkəməsində baxılıb, məhkəmənin hökmü ilə Elşən 3 il müddətinə azadlıqdan məhrum edilib, onun cəzasını ümumi rejimli cəza çəkmə müəssisəsində çəkməsi müəyyən edilib.